İkinci tapşırıqda demişdik ki, hansı məhsulu hədəfimə çatıb, hədəfimi keçib və hədəfimdən geri qalıbsa, ona uyğun olaraq şərti formatlama tətbiq eləməliyəm. İndi baxdım nəyə? Mən əvvəlcə nə etməliyəm? Hər məhsulun hədəfin bu hissədən götürüb, bu hissədə olan rüblər ilə müqayisə etməliyəm. Yəni necə? Rüblərin cəmi ilə, uyğun məhsulun rüblərinin cəmi ilə uyğun məhsulun hədəfini müqayisə etməliyəm. Gəldi indi nəyə? Uyğun məhsulun hədəfin bu şiddən VLOOKUP funksiyası ilə götürəcəm. Yəni kənarda yazıq, bərabərdir VLOOKUP. Mən deyirəm ki, iPhone 8 məhsulumun hədəfini gətir mənə buradan 2 və 0. Bu getdi, gətdi mənə bunu. Və bərabərdir sum yazdım. Bu hissənin cəmini tapdım. Və çox rahat şəkildə mən bu iki rəqəmi müqayisə edə bilərəm. Deyirəm ki, əgər bu xana böyükdürsə, bu xanadan, baxın, burada alınan nəticə nədir? True və ya false alınacaq. Bərabər olacağı halda true, böyük olacağı halda true, kiçik olacağı halda false olacaq. Ki, həmin true və false-a görə mənim conditional formattingim artıq işə düşmüş olacaq. Demişdik ki, conditional formatting hansı formada işləyir true və false-a görə. İndi gəldik nəyə? Baxın, mənə lazımdır nə? Bu hissədə olan məhsullarım rənglənsin. Ona görə bu hissəni mütləq seçməliyəm. Conditional formattingin qızıl qaydası. Ki, daxil oldum bu hissəyə, new rule dedim, use formula dedim və başlayıram nəyə? Deyirəm, bərabərdir, VLOOKUP, burada diqqətli olur, qrammatik səhv buraxmırıq. Bu xananın dəyəri, bu xananın dəyəri. Virgül, hardaxtarsın, hədəfim şitində, baxın, bu məlumat bazasında axtarsın. Gəlin elə mütövsə etsək. Virgül, neçənci sütunla gətirəcək, ikinci sütunla və sonra da sıfır yazdım. Mötərizəmi bağladım. Burada artıq mənim nəyim var? Bir dəyərim var. Hansı ki, A4 xanasında olan dəyərin hədəfini gətirir. Baxıram indi nəyə? Sabitləmələrimi həyata keçirməyə. Baxın, mən A4-də klikləyəndə avtomatik olaraq A4-də A-nın da, 4-ün də sağına, daha doğrusu soluna dollar atdı. Amma burada əslində A-nın soluna dollara ehtiyac yoxdur. Olsa dollar, olmasa dollar. Çünki onsuz da bir sütunda olduğuma görə burada heç bir dəyişiklik olmayacaq. Amma 4-ün solundakı dollar mütləq şəkildə olmamalıdır. Çünki mən axtarışımı təkcə iPhone 8-ə görə etmirəm. Xiaomi Redmi Note 8, Samsung Galaxy, Huawei P30 və digər məhsullara görə də edəcəyimə görə mənə lazımdır ki, sətir boyunca dəyişiklik, yəni seçdiyim diapazonda sətir boyunca dəyişiklik, aşağıya doğru dəyişiklik baş versin. Ki bununla bağlı əvvəlki dərslərimizdə praktikamıza baxa bilərsiniz. Conditional formatting, custom necə edirik? Bu şəkildə edirik. Yəni, 4-ün solundakı dollar mütləq şəkildə olmamalıdır. Alda olsa dollar, olmasalar, çünki onsuz da bir sütundayam. Gəldik nəyə? Hədəfim, belə deyək, olan yazılan bu məlumat bazam hər iki tərəfdən də sabitlənməlidir. Çünki məlumat bazam dəyişməz olaraq qalır həmişə. Digər əsrlərdə olduğu kimi. Və deyirəm, bərabərdirsə nəyə? Bərabərdirsə sam bu xananın cəmi. Baxın. Bu xananın cəmi. Deyirəm ki, bərabər isə bu xananın cəmi mənə neynəsin? Hər hansı indi bir format tətbiq eləyəcək. Gəlin, sonuncu mötərizəni də qoyaq burada. Amma bir məsələ var. Məsələ odur ki, buradan sabitləmələrə də diqqət edirəm. B, baxın, sütununa sabitləmə qalır sütun boyunca. Amma sətir boyunca qalmır. Çünki mənə nə lazımdır? Bu hissədə olan cəmlər, hansı ki, cəmin tapacağı hissələr sətir boyunca aşağıya doğru dəyişsin. Sütun boyunca sağa və sola doğru oynama olmasın. Okey, yazdım bu funksiyamı. Deyirəm ki, bərabər olacağı halda bu mənə bir true alınacaq. Hansı ki, oradan tapdığı dəyərlə bunların cəmin bərabərləyəcəyi halda. Deyirəm ki, həmin halda yaşıl elə xanamı. Okey, baxıram ki, Huawei P30 ilə Samsung i9500 məhsulun yaşıl elədi. Şərt olaraq yoxlayaq, seçdim ümumilikdə bu hissəni. Cəminə baxıram ki, 34.000 dollardır. Və Huawei P30-un hədəfinə də baxıram ki, nə qədərdir? 34.000 dollardır. Deməli, yazdığım funksiya kombinasiyası işləyir. Artıq mən növbətlərinə vaxt itirmirəm. Baxın, daxil olun bu hissəni kopya elədim. Sadəcə bəzi dəyişiklər eləyəcəm. Yəni, seçdim bu hissəni. New rule. Kopyaladım. Ctrl V ilə yenidən kopya edək.
Seçdiyim hissəyə Ctrl V ilə kopyaladım. Sadəcə nəyi dəyişəcəm burada? Deyirəm ki, əgər hədəfim böyükdürsə cəmdən, deməli hədəf cəmdən böyükdürsə nə deməkdir? Hədəfimə çatmayıbdır mənim məhsulum. Nə rəng olsun? Olsun qırmızı rəng. Okay. Bir dənə də new rule dedim. Yenə kopyaladım. Deyirəm ki, hədəfim kiçikdirsə samlan. Deməli cəm böyükdür. Bu nə deməkdir? Bu o deməkdir ki, hədəfimi keçibdir. Belə olan halda da canlı olsun mavi rəng. Okay. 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 Baxın. Mavilər oldu keçənlər, qırmızılar oldu hədəfimə çatmayanlar, yaşlılar oldu hədəfimə tamı tamına yerinə yetirənlər. Şərti olaraq birini yoxlayıram. Yəni qırmızıdan başlayaq. Nokia məhsulunun hədəfi nə qədərdir? 69.936 dollar. Amma hədəf, daha doğrusu Nokia məhsulunun 2019-cu il üzrə gəliri bu qədərdir. Amma hədəf, belə deyək, şitinə baxanda görürəm ki, Nokia'nın hədəfi 70.000 dollardır. Baxın, 69.000, 70.000-dən kiçik olduğuna görə burada yazdığım, belə deyək, funksiya işlədi və işlədiyinə görə də gətirib qırmızı rəng etmiş oldu.